Bakı Ekspo Mərkəzində 17-ci Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisi və 29-cu Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgisi öz işinə başlayıb. Bu ilki sərgidə 38 ölkədən 500 şirkət təmsil olunur. İnanırıq ki, fermerlərin gəlib burada gördükləri yeni texnologiyalar, innovasiyaları, agrotexniki qulluq üsullarını öz sahələrində tətbiq edəcəklər və bu sərgi öz ana amalına xidmət etmiş olacaq. İlk dəfə bu sərgi çərçivəsində Green AgroHack adında hakaton yarışması da keçirilir. İştirak edən digər ölkələrlə yanaşı bu il Türkmənistanla Venezuela ilk dəfə olaraq Azərbaycanda təşkil olunan kənd təsərrüfatı və qida sənayesi sərgisinə qatılırlar. Sərginin bütün iştirakçılarının 30%-dən çoxu Made in Azərbaycan brendi adı altında məhsullarını təmsil edən yerli şirkətlərdir. Qida Təhlükəsizliyi Agentliyi də burada bir güşə ilə təmsil olunur və qida sənayesinin və kənd təsərrüfatının inkişafında bildiyiniz kimi qida təhlükəsizliyinin çox mühüm əhəmiyyəti vardır. Qida təhlükəsizliyi bilavasitə əhalinin sağlamlığının qorunması ilə yanaşı, kənd təsərrüfat məhsulları sayəsində məhsuldarlığın artırılmasına, ixrac potensialının da daha da yüksəlməsinə əsas dəstək verən amillərdən biridir. Kaspian Agro sərgisində 42 rayonu təmsil edən fermerlər öz məhsullarını sərgi iştirakçılarına təqdim edib. Azərbaycan üçün bu ölkə içində qida təhlükəsizliyi çox önəmli bir mövzudur. Çalışmalarımıza yeni başladık. Ən qısa sürədə kapsamımızı genişletərək və ileri səviyyələrə götürərək çalışmalarımıza devam edeceğiz. 15 ildir ki, həm yerli, həm də xarici bazarlarda yer alan Azero Holding şirkəti də sərgidə geniş çeşidli kənd təsərrüfatı məhsulları və təşrifləri ilə təmsil olunan şirkətlər arasında ön sırada yer alırdı. Şirkət hazırda Qarabağ və Şərqi Zəngəzur ərazisində bir neçə layihəni həyata keçirir. Biz Binagro və Agrodan da olaraq istixana kompleksində müxtəlif növ pomidor çeşidləri istehsal edirik. İstehsal etdiyimiz məhsulların əsas hissəsi deməli, xaricə ixrac olunur və eyni zamanda yerli bazarlarda məhsullarımızın satışına məşğul oluruq. Bu ilki kənd təsərrüfat sərgisinə biz şirkət olaraq əlavə qatdığımız ondan ibarət oldu ki, biz deməli, bir il bundan öncə 40 hektar yenə də istixana şəraitində, istixana kompleksi olaraq meyvə bağlarının deməli, əkinliyi ilə məşğul olduq və biz o meyvə bağlarında müxtəlif çeşidli meyvələr istehsal etməyə başladıq. Qeyd edək ki, 3 gün davam edəcək sərgidə kənd təsərrüfatında tətbiq olunan müasir innovativ texnologiyalar, texnikalar, müasir suvarma sistemləri nümayiş olunur. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.